Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində prospekt yolunun üzərində Bravo Marketə yaxın bir yerdə hazır yaşayışlı binada 5-ci mərtəbədə belə bir gözəl mənzil təqdim edəcəm sizlərə. Mənzilimiz 3 otaqlı, 3 otağa düzəldilib, 88 kvadratdır. 2 ədəd lifti var. Mənzilin qazı, suyu, işığı, hər bir şeyi var. Dəhlizi göstərdim. İndi hal-hazırda qonaq otağındayıq. Evdə görəcəyiniz əşyaların hər biri qalacaq. Yəni hal-hazırda içə boş vəziyyətdə və görsənir, amma burada twistent hissəsi var, gördüyünüz kimi. Böyük pəncərə ilə də kombisi var, yeni kombidir, işləkdir. Bu hissədə mətbəx düzəlib, bax burada. Qonaq otağın baş hissəsində, baş tərəfində. Bütün mətbəx düzəlib. Mətbəx mebeli üstü orijinal mərmərdir. Yəni tökmə mərmər deyil. Avadanlıqlar, bahalı avadanlıqlardır. Gördüyünüz souduz da Fransız firmasındandır. Palta rüyan da Fransa firmasından bir dəfə də olsun çıxtandır. Aspirator yerinə qaz peci yeni, yeni mebel yenidir, hamısı yeni vəziyyətdədir. Bunun üçün ayrıca pəncərəsi var. O, bu mətbəx sənayici pəncərəsi var, qonaq otağı ayrıca uzun pəncərəsi var. Və indi qonaq otağın bir daha görünüşünü göstərəm. Döşəmə laminatdır. Mətbəx hissəsinin döşəməsi granitdir, altı isti poldur. Dəhlizdə də döşəmə granitdir, altı isti poldur. Dəhlizimiz tam şəkildə granitdir. Bu belə bu qaydada. Əsas giriş qapı hissəsi və burdan da davamlı şəkildə dəhlizin bu hissəsində altı istifoldur. Dəhlizdə belə bir yüngülü dolabı var, şkaf var. Mənzilimizin qazı var, suyu var, şişə var. Bina yaşlıdır, mərtəbə də 5-ci mərtəbədir. Burada bizdə hamam otaqları ayrı-ayrıdır. Bunları göstərəm sizlərə. Gördüyünüz kimi duş kabinası kimi var, kombisi var evin, tam hazır, işlək vəziyyətdədir. Bizim burada sanitar otağıdır. Gördüyünüz kimi, çox gözəl təmir olunub. Evimiz şəxsi özü üçün təmir olunmuş bir mənzildir. Dəhlizin bu hissərimə görüşün göstərəm. Orda dolapdır, şkafdır. Qonaq otağına, mətbəxə baxdıq, dəhlizə baxdıq və istəyirəm yataq otaqlarını göstərəm sizlərə. Yataq otağıdır. Gördüyünüz kimi burada yataq dəsti var, 2 dənə ayrı-ayrı yataqlar var. Bu mebel də yenidir. Əvvəldə dediyim kimi, bir gündə olsun yaşayış olunur. Və bu gördünüz mebel qarışıq qiymətə daxildir. Qiymət video görüntür, məlumat yerindədir. Və çıxıram eyvana, balkona. Belə bir kompleksdədir. Və burada pombisi var, qazı var. Kolektoru burdadır kombininin. Yəni xətlər ayrı-ayrıdır, hamısı ayrı-ayrıda çəkilib. Çox keyfiyyətli iş görülüb. Döşəməsi laminatlı, bahalı laminatdır. Yəni ucuz laminatdan da istifadə olunub. Evin iç qapıları da Belə bir ağ keyfiyyətə qapılar. Burda bizim digər yataq otağımızdır. Yataq otağının giriş hissəsində burda ayrıca dolabı var, güzgülü dolabdır. Burda da yataq dəsti belə bir yeri var. Yenə deyim ki, yəni igin olsun, yaşayışlı olmur. Qiymət ilə bağlı məlumat yerindədir. Masazır qəsəbəsində prospekt yolunun üzərində sizə 88 kvadratlıq qazlı, qapçalı binada hazır öz üzünə təmir olunmuş mənzil təqdim elədim. Gəl baxın olsun, qiymətlə bağlı düzüzi endirim olacaq. Sonra gəldiyinizə təşəkkür edirəm. Instagram və YouTube kanalımıza da abunə olmağı unutmayın.